Biz 1993-cü ildən qaçqın gəlmişik. Bax bu ünvanı qeyd elədim orada. Qısa məlumat verim sizə. Yataqxanalarımızda istilik sistemi yoxdur. Radiator peçindən istifadə edirik. Bu da çox pul yazır. Ayda 50-60 manat pul yazır. Ödəyə bilmirik. Tək anayam. İki övladım vardı. Biri ağciyər xəstəliyindən dünyasını dəyişir 3 il öncə. Biri də elə 3 dəfə xəstəlik keçirib. Bu xaraba yataqxanalarda övladlarım xəstə düşdü. Biri öldü, biri də xəstədir. Evdə, onda evləndirmişəm ki, yazıq. 33 yaşında evləndirdik ki, heç olmasa bunun ailəsi olsun. Bir körpəmiz dünyaya gəlib. Yenə də pisat oğlum elə temperaturla, yüngül müalicə ilə yaşayır. Yataqxanalar, bu digər oğlum dedim də, Zaur, oğlum, övladım 27 yaşında ağciyər xəstəliyindən dünyasını dəyişdi. Bax bu ünvanda mənim gül kimi balam məhv oldu, getdi. Danışa bilmirəm, əsəbləşirəm. Koridorları gəldilər, söhdülər, yaman günə qoydular. Koridorlarımız bax bu. Buradan mənim atam rəhmətə getdi, övladım rəhmətə getdi. Bax bu ünvanda bu iyrəncxanada mən iki dənə hüzür verdim. Divarlarımız tökülüb gedir. Tualetlər üzr istəyirəm ifadəmə görə. Yaman gündə bizim hamamımızın içi bərbad vəziyyətdə. Bax bu 26 ili bax bu hələ biraz babatlaşdırmışıq özümüz. Lap iyrənc vəziyyətdə idi. Bax bu vəziyyətdə yaşayırıq. Bayram müəllim, sizdən xahiş edirik. Bizə bir dənə məlumat verin görək. Bizə burdan nə vaxt köçürəcəklər? Çox acınacaqlı vəziyyətdə yaşayırıq. Ta səbir kasamız tükənibdir. Evdə körpə balaca uşaq var. Gəlib gündə işıq idarəsindən deyirlər ki, işığınızı kəsəcəyik. Gəl kəsib gedirlər, bizi qoyurlar işıqsız. Deyə radiator pesi çox yazır. Bəs bizim istilik sistemimiz yoxdur. Neyniyək? Hər yerə sayqac qoyublar. Qaza, işığa, obşiyə. Belə, nəysə, başınızı ağrıtmıram. Bayram müəllim, söz çoxdur. Söz çoxdur. Deməli, gileyimiz, güzarımız çoxdur. Yenə indiyə qədər dözmüşük, amma indi ta dözmək mümkün deyil. Xahiş edirəm, bizə bir məlumat verin görək. Biz nə vaxtı bu? Heç 5 gün ömrümüz varsa, heç olmasa biz də bir qapı açaq, girək içində 5 gün yaşayaq. Yaralı, xəstə adamam. Atam itmişəm bir ilin içində, övladım itmişəm. Bu bir oğlum xəstə uşaqdır. Ayaq yoluna gedəndə iyrənir, hamama gedəndə iyrənir. Ona təmizlik, vərəm xəstəliyi elədi ki, ona isti yer lazımdır, təmizlik lazımdır. O da bizdə yoxdur. Sizə qurban olun. Bizə bir məlumat verərsiniz. Xahiş edirəm.